İsmaili rayonun Vəng kəndində 1996-cı ildə torpaq islahatları aparılarkən, dövlət akt əsasında Vəng kənd sakinlərinə pay torpaqları verilib. 2019-cu ildə sözü gedən kənd ərazisində peyk vasitəsilə çəkilişlər aparılıb. Əhaliyə aid olan torpaq sahələri texniki səhv olduğundan, sahibkarlara ayrılan torpaq sahələrindən bir neçə hektarı qeydə alınmayıb. Elə bu mövcud vəziyyətlə əlaqədar bir qrup Vəng kənd sakinlərinin kanalımıza müraciət əsasında bölgə müxbirimiz Rafiq Həsənov sözü gedən Vəng kəndində olub, əhali ilə söhbət aparıb, onların narahat edən məsələ ilə yerində tanış olub. Məlum olub ki, Vəng kəndində əhaliyə verilən pay torpaqları, yeni çəkilən xəritədə onlara aid olan bir neçə hektar torpaq sahələri qeydə alınmayıb. Kənd sakinlərinin sözlərinə görə əvvəldən bu kənddə torpaq islahatı düzgün aparılmayıb. Elə bu səbəbdən də bugün bu vəziyyətə gəlib çatıb. 2019-cu ildə gəldi, çəkiliş aparıldı burada, yəni pek çəkiliş aparıldı. Bizə məlum olmayan, adı bizə məlum olmayan bir şirkət tərəfindən və yaxın günlərdə biz subsidiyanın yazılması üçün yaxınlaşdıq Kənd Təsərrüfatı İdarəsinə. Kənd Təsərrüfatı İdarəsinə baxdılar, koordinatla müəyyənləşdirə bilmədilər ki, dedilər ki, yəni, məsələn, sizin 1 hektar 38 sota torpaqdan 78 sota görünmür, yəni koordinatla görsənmir. Amma fakt olaraq baxırsan, torpaq sahəsi pekinə görünür. Naməlum səbəbdən indi biz istəyərdik, yəni bizim tələbimiz də ondan ibarətdir ki, torpaq sahələrimiz bərpa olunsun, dövlət aktında necə varsa o qaydada bizə geri qaytarılsın. Kənd sakinləri onu da qeyd ediblər ki, biz Vəng kəndində yaşaya-yaşaya Urşan, Hacı Hətəmli kənd ərazisində bizə torpaq sahəsi ayrılır. Bu məqsədə uyğun deyil. Bildirilib ki, islahat düzgün aparılmayıb. Mən Vəng kəndində yaşayıramsa elə kəndə aid olan torpaq sahələri bizə verilsin. Başqa kənddə bizə verilən torpaqlar orada yaşayan kənd sakinlərinə verilsin. Torpaq islahatı bu iki kənddə, Urşan və Vəng kəndlərində ümumiyyətlə lap siftədən düzgün aparılmayıb. Bu düzgün aparılmamasının nəticəsində də belə problemlər yaranıb. Burada bəzi vətəndaşların, yəni Vənglinin torpağı Ruşana, Ruşanlı vətəndaşın torpaqları isə Vəng ərazisinə düşüb. Ona görə də belə bir qarışıqlıq yaranıb. Biz də bu cəmaat sizdən xahiş eləmişik ki, gələsiz bu məsələni aydınlaşdırasız və çözəsiz bu haqsabı. Bu tələbiniz nədir? Tələbimiz odur ki, bu kəndin torpaqları bu kəndin cəmaatına paylansın, Ruşan torpaqları isə Ruşan cəmaatına verilsin. Vəng kənd bələdiyyəsindən bildirilib ki, biz də bu məsələ ilə aidiyyatı orqanlara müraciət etmişik. Onlar da yaranan texniki səhvin qısa müddətdə aradan qaldıracaqlarına söz veriblər. Şəmsdan Fikrətli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.